Salam, xoş gördük hər birinizi. Bu günlər mən evdənizdə damla şokolad hazırlamaq olar, onu göstərəcəm. Bunun üçün 4 xörək qaşığı şəkər pudrası, 2 xörək qaşığı kakao və 3 xörək qaşığı su, 1 çay qaşığı da bitki yağı əlavə edirəm. Mikserlə həll olunana qədər yaxşıca qarışdıracağam. İçində heç bir topu halda qalmamalıdır. Yaxşı qarışdırdıqdan sonra krem torbasının içərisinə əlavə edib, ucunu bir az kəsib, nöqtələr halında qabların üzərinə düzəcəm. Mən klyonkadan olan tort altlıqlarının üstünə düzdüm, ucuna nöqtələr halında. Siz istəsəz, padunusların üstünə və yaxud da ki, bir kardonun üzərinə süreç çəkib, onun üzərinə də düzə bilərsiniz. Mən bu cürünü artıq düzdüm, qutardım və bir gün gözləyəcəm ki, qurusunlar. Quruyandan sonra xəmiri kəsən vasitəsilə hamısını qopardacağım. Artıq bir gün keçdi və gördüyünüz kimi quruyubdular. Mən hamısını bu cürünə qopardıram. Gördüyünüz kimi çox rahatlıqla qopur. Sizdə əgər xəmir kəsən yoxdursa, bıçaq vasitəsilə də qoparda bilərsiniz. Çox rahat şəkildə qopur. Yəni gördüyünüz kimi çox gözəl, çox mükəmməl alındı. Tortlarınızın içərisinə səpməkdə və yaxud da şirinlətlərinizin üzərinə səpməkdə istifadə edə bilərsiniz. Satılanlardan heç də geri qalmayan, ondan da artıq olan bu cürünə ev damla şokoladı hazırladım. İnşallah ki, bəyənərsiniz. Sağ olun, hələlik.